Davam edir soyqırım, acı dolu səhnələr. Yenə qurban edilir, bax günahsız körpələr. Yenə həmin vəhşilik, yenə həmin zülümlər. Bu məsum körpələrin günahı nə ay Allah? Düşmənlərin cəzası ağır olar inşallah. Süd qoxurdu Narinin hələ kiçik bədəni. Anasının yanında gözüm yumdu əbədi. O balaca canına bürüdülər kəfəni. Bu məsum körpələrin günahı nə ay Allah? Düşmənlərin cəzası ağır olar inşallah. Balaca ürəyində nələr vardı Aysunun? Düşmən əlindən aldı onun böyük arzusun. Nə ağırdı daşımaq övladının tabutun. Bu məsum körpələrin günahı nə ay Allah? Düşmənlərin cəzası ağır olar inşallah. Xoşbəxt həyatı vardı Fidanla Şəhriyarın. Ömrü yarımçıq qaldı bu bacı ilə qardaşın. Haray çəkin eşitsin insanları dünyanın. Bu məsum körpələrin günahı nə ay Allah? Düşmənlərin cəzası ağır olar inşallah. Ölüm qalım savaşı verdi Artur günlərlə. Əcələ yeniş düşdü bir yaralı bədənlə. Həyatını itirdi Fərid o qanlı gecə. Bu məsum körpələrin günahı nə ay Allah? Düşmənlərin cəzası ağır olar inşallah. Məryəm ilə Orxanı torpağa tapşırdılar. Bacı qardaş birlikdə cənnətə yollandılar. Bir ailənin dünyasını bax beləcə qaraltdılar. Bu məsum körpələrin günahı nə ay Allah? Düşmənlərin cəzası ağır olar inşallah. Ömrü yarıda qaldı o məktəbli nigarın. Gülüşləri yox oldu Mədinənin, Zəhranın. Böyük şanlı ordumuz yerdə qoymaz qanların. Bu məsum körpələrin günahı nə ay Allah? Düşmənlərin cəzası ağır olar inşallah.